Ölkəmizdə sosial sahədə son illər aparılan böyük işlər Azərbaycan Prezidenti tərəfindən də dəfələrlə qeyd edilib, qeyd olunub və bizim Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən aparılan işlərin eyni zamanda təbliğinə görülən işlər barədə cəmiyyətə bir hesabatlılıq da lazımdır. Və bu gün indi çoxlu media qurumları yaranıb ki, bu qurumların bir çoxu görülən işlər barədə susur, ancaq nöqsanları və qüsurları ortaya atır. Hesab edirəm ki, belə bir məqamda Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Dost TV internet resursu yaratması çox müsbət bir hadisədir. Çünki bu nazirliyin gördüyü çox tərəfli işlər, vətəndaş məmnunluğuna yönələn hadisələr, bunların hamısını işıqlandırmaq, eyni zamanda sosial mediada, digər resurslarda olan hansısa şikayətlərin araşdırılması və buna nazirliyin özünün media resursu tərəfindən peşəkar cavabların hazırlanması çox vacibdir. Eyni zamanda hesab edirəm ki, Dost TV-nin mövzu dairəsi çox geniş olacaq və burada işıqlandırmaq üçün hədsiz maraqlı məqamlar üzə çıxacaq. Mən bilirəm ki, həm Dost mərkəzinin fəaliyyəti, eyni zamanda Dost mərkəzinin tərkibində olan bir sıra qurumlar və inklüziv inkişaf və yaradıcılıq mərkəzində deməli valideynlərini itirmiş, əlilliyi olan şəxslərin, sosial təminatlı uşaqların yaradıcılıq potensialının üzə çıxarılmasında bu mərkəz də xeyli işlər görür. Bu baxımdan nazirliyin gördüyü işlərin işıqlandırılması, məhz yaradıcılığa stimul verilməsi, bu şəxslərin arasından az təminatlı insanlarda, ailələrdə böyüyən uşaqların gələcəkdə inkişafı üçün görülən işlər barədə hesab edirəm ki, səviyyəli, maraqlı video süjetlər də hazırlamaq olar. Bugün Azərbaycan Prezidentinin dediyi kimi Azərbaycan sosial ölkədir, sosial sahədə görülən hədsiz işlər vətəndaş rifahının, vətəndaş məmnunluğun yaradılmasına ilə bağlı atılan addımlar bizim təkcə ölkəmizdə deyil, xaricdə də maraqla qarşılanır. Bu baxımdan bu televiziyanın qarşısında çox böyük vəzifələr durur və mən bu çətin işlərdə televiziyanın əməkdaşlarına, Dost TV-yə uğurlu addımlar arzulayıram, peşəkarlıq arzulayıram. Bizim hər problemlərlə bağlı həssaslıqla və peşəkarlıqla süjetlər hazırlamağı arzulayıram və inanıram ki, Dost TV yaxın, qısa müddət ərzində media resursları içərisində öz yerini tuta biləcək. Uğurlar və təbriklər.